Selam aziz balıkçı kardeşlerimiz. Sizi Memiş Bağırov YouTube kanalından salamlayırıq. Bugün aprel ayının 18-i gelmişik Şagay kanalına, balık ovuna. Evvelceden bildirim ki, çekilişimizi etməkdə məqsəd, yani like məqsədiyle deyil. Yani etiraf edək ki, əvvəlki çəkilişlərimiz like məqsədiyle olurdu. Amma bugünkü çəkilişimiz like və yaxud da ki, yorumlar məqsədiyle deyil. Sadəcə balıqçılara xəbərdar etməkdir ki, bu günlərim gəldi. Yani heç nə. Bugünkü balıq ovumuz yani demək olar ki, sıfıra bərabər oldu. Yani əslində balıq var. Sadəcə bunu Məmiş qardaş qoy ətraflı izah eləsin. Buyurun Məmiş qardaş. Balığın gəlməmə səbəbi bax buna görədir. Ancaq mamır gəlir. Atırsan 2 dəqiqə çəkmir, bax mamır. Bax. Nə var? Yemin hamısı tutdu. Burada balıq. Yəni bu gəlməmə. Axşamdan gəlmişdiniz də siz bura. Axşamdan, hə. Axşamdan gəlmişik. Bura ancaq cil, mamur, indi hər yerdə bir cür deyirlər bunun adını. Cəmək. Atırsan 2 dəqiqə çəkmir. Bax bununla mamurla da olur. Yemin üstü balıq ona görə də götürmür. Gəlmir. Hava şeydir. Ya məsləhət görürəm ki, balıqçılara qardaş. Baylar bura gəlməyə dəymir. Mamur sudan çəkilmincə burada balıq tutma yeri mümkündür. Burada vardı da gəlmişdik balıq tutmağa. Keçən il gəlmişdik. Keçən il sentyabr ayının 26-sı ən son gəlmişik bura. Yəni bildiyiniz kimi 26-sından 27-sinə keçən gecə 2020-ci ildə ot tayasını oxşur. Bax yığmışam aparacam yerə. Ancaq ot tayası. Döyüşlərin başlanması, vətən müharibəsinin başlanması məqsədi ilə bura gələ bilmədik. Yəni vətən müharibəsi başladı. Təbii ki bizə balıq tutmaq qaldı arxa planda. Onda da yaxşı balığımız olmuşdu ondan əvvəlki dövrlərdə. Ancaq deyib bu mamırdır, bax. Görürsünüz. Buna yazıq balıq, nətər gəlsin bunu tapsın. Nətər bunu yesin. Ayda qurd tatırıq, qurd da yerədir. Qurudan aşağı bunun metr yarımda qoymuşam, 1 metrə qoymuşam. Belə də qoymuşam, xeyri yox. Ödək də qoyuram, xeyri yox. Yəni nə deyək, Suzan Məmiş qardaş. Yəni məsləhət görürsünüz ki, gəlməsinlər də. Hələ ki gəlmək məsləhətdir. Məsləhətdir deyə bax, cəmaət oturub. Mamır əlindən bezikdir. Dəqiqə dadlar yazırlar. Burada da var qardaş. Kanal təmizləyir də başqa isə. Bir suab iş olduğu üçün kanal təmizləyir. Onun özü də elə suab işdir. Bir dənə ağsaqqalımız çox tutub. Yəni həmişəki kimi ən öndə gedənimiz ağsaqqaldır. Xanlar dayı, sən nə deyə bilərsən? Niyə görə yoxdur balıq? Balıq niyə yoxdur? Balıq cəmbərə görə balıq yoxdur. Qabaq yaxşı idi. İndi o cəmir axdığına görə balıqlar hamısı gəlib gedirlər. Ancaq cəmir təmizləyirik. Biz yəqin ki, şəhərdən hökumət tərəfindən yollayırsan ki, bu zirzibini təmizləyin. Biz də təmizləyirik nə deyək? O da xeyir işdir. Təmizləndən sonra yaxşı olar. Təmizləndən sonra gəlsinlər, yaxşı balıq olacaq. İnşallah. Allah qoysun. Bu da sən otun da belə deyək. Keçən burada yaxşı tuturdunuz da balıq elə bilər. Qəşəng balıq var idi. Keçən gəlmişdik, əvvəl çəkilişlərimiz var. Əgər baxmaq istəsəz, Şagay kanalında balıq ovu Məmiş Bağırov yazsaz YouTube kanalında. Yəni keçən ilki çəkilişlər var. Burada demək olar ki Elşan qardaşı var, ayında deyə uzaqdadır. Yəni YouTube fenomenidir. Yaxşı balıq tutur.
keçənlərim onu da yaxşı balıq məzaraları olubdur. Yəni yenə deyirəm, like etməyə ehtiyac yoxdur. Sadəcə əgər mümkündürsə paylaşın ki, digər balıqçı qardaşlar da əziyyət çəkib bura gəlməyə ehtiyac olmasın deyə bunu çəkir. Yəni like-a və ya da yoruma ehtiyac yoxdur. Sadəcə paylaşa bilərsiniz ki, o digər qardaşlar da